Amerika Birləşmiş Ştatlarının razılaşma üçün son təkliflərinə İranın Pakistan vasitəsilə təqdim etdiyi cavab Prezident Donald Trumpı əməlli başlı özündən çıxarıb. O, Ağ Evdə jurnalistlərin suallarını cavablandırarkən qəzəbini cilovlaya bilməyib və İran rəhbərliyini təhqir edib. Trump İran rəhbərlərini dəmdəməki və şərəfsiz adlandırıb və fikirlərini tez-tez dəyişməkdə ittiham edərək deyib: İranda mötədillər və dəlilər var. Mötədillərə daha çox hörmət edilir. Dəlilər isə sona qədər döyüşmək istəyirlər. Trump'ın sözlərindən belə aydın olur ki, hazırda ABŞ administrasiyasını düşündürən əsas məsələ İranın yüksək səviyyədə zənginləşdirilmiş və ötən ildən dağıntılar altında qalan təqribən 450 kiloqramlıq uran ehtiyatıdır. Onun iddiasına görə İran rəhbərləri bu uranı ABŞ-yə təhvil verməyə razıymışlar. Amma onu özlərinin dağıntılar altında çıxara bilməyəcəklərini, dünyada bu işi görməyə qadir iki ölkənin yalnız ABŞ və Çin olduğunu vurğulayaraq Vaşinqtona həmin işi görməyi təklif ediblər. Trump deyib: 2 gün əvvəl bizə dedilər ki, siz onu, yəni uranı götürməlisiniz. Biz onlarla birlikdə bu addımı atacaqdıq. Amma sonra fikirlərini dəyişdilər və bunu sənədə daxil etmədilər. Bir sözlə, əvvəl bizlə razılaşırlar, sonra isə sözlərindən qaçırlar. İranın göndərdiyi cavaba gəldikdə isə Trump Tehranın təkliflərini son dərəcə axmaq təkliflər adlandırıb və onların qətiyyən qəbul edilməz olduğunu bildirib. O, bu cavabdan sonra ABŞ ilə İran arasında atəşkəsin süni tənəffüs aparatına qoşulduğunu və yaşamaq şansının cəmi 1% olduğunu bəyan edib. Bununla da Trump tərəflərin mövqeyindəki kəskin fərqlər ucbatından atəşkəsin pozula biləcəyinə və müharibənin yenidən başlaması ehtimalına açıq şəkildə eyham vurub. Trump'ın diplomatiyanın dalana dirəndiyini göstərən bu açıqlamaları beynəlxalq mediada geniş reaksiyalar doğurub və təhlilçilər ABŞ-İran qarşıdurmasının sonraki mərhələsinin hansı ssenarilər üzrə gedə biləcəyi barədə müxtəlif versiyalar irəli sürməyə başlayıblar. Bu arada Axios nəşri dünən Trump'ın öz təhlükəsizlik komandası ilə müşavirə keçirəcəyi və orada İrana qarşı növbəti addımların, o cümlədən hərbi əməliyyatların başlaması ehtimalının müzakirə ediləcəyi barədə ABŞ mənbələrinə əsasən məlumat yayıb. Həmin ərəfədə Amerika Birləşmiş Ştatları prezidenti İsrailin baş naziri ilə 1 saat davam edən telefon danışığı aparıb. Daha əvvəl Benyamin Netanyahunun siyasi təhlükəsizlik kabinetinin iclasını keçirdiyi və orada İran-ABŞ danışıqları ilə bağlı vəziyyətin müzakirə olunduğu barədə məlumat yayılıb. Dünən isə İsrailin baş naziri artıq yeni şəraitin müzakirəsi məqsədi ilə öz ofisində növbəti təhlükəsizlik müşavirəsi keçirib. Bazar günü axşam Netanyahu CBS kanalının 60 dəqiqə proqramına verdiyi müsahibədə İranla münaqişənin hələ bitmədiyini söyləyib. O cümlədən İranın yüksək səviyyədə zənginləşdirilmiş uran ehtiyatının ələ keçirilməsi üçün quru əməliyyatının mümkünlüyündən söz açıb. Müsahibədən aydın olub ki, əsasən İranın nüvə proqramına fokuslanan ABŞ-dən fərqli olaraq, İsrail rəhbəri Tehranın raket proqramı və regional şəbəkəsi ilə bağlı əvvəlki tələblərində hələ də israrlıdır. Bütün bu bəyanatlar və onların mümkün nəticələri Tehranda kifayət qədər sakit qarşılanıb. Yeni müharibə ehtimalına İran parlamentinin sədri, Amerika Birləşmiş Ştatları ilə danışıqlar üzrə İran nümayəndə heyətinin rəhbəri Məhəmməd Baqir Qalibaf belə reaksiya verib. Bizim silahlı qüvvələrimiz istənilən təcavüzə düşmənə dərs olacaq şəkildə cavab verməyə hazırdır. Yanlış strategiya və yanlış qərarlar həmişə yanlış nəticə verir. Bütün dünya artıq bunu anlayıb. Biz bütün variantlara hazırıq və onlar bizim cavabımıza mat qalacaqlar. Statın sonu. İran Xarici İşlər Nazirliyinin sözçüsü İsmail Bəğai isə dünən keçirdiyi ənənəvi mətbuat konfransında deyib: Biz nə vaxt lazım olursa döyüşürük, nə vaxt öz maraqlarımızın diplomatik yolla təmin olunacağına inanırıqsa ondan istifadə edirik. Biz hələ bizə qarşı təcavüz edənlərlə haqq hesab çəkməmişik. Bəğai ABŞ tərəfinin İranın cavabından narazı qalmasına belə münasibət bildirib. Stat: Başqalarının razı qalması bizim üçün mühüm deyil. Hazırki şəraitdə bizim üçün prioritet məsələ təcili həll olunmalı mövzulardır. Bu da Livan da daxil olmaqla bütün cəbhələrdə müharibənin bitməsi, Fars körfəzində və Hörmüz boğazında gəmiçiliyin təhlükəsizliyinin təmin olunması, ABŞ-nin qanunsuz hərəkətlərinə və ticarət gəmilərinə qarşı dəniz quldurluğuna son qoyulmasıdır. Zamanı gələndə digər məsələlər, o cümlədən nüvə proqramı, İranın zənginləşdirilmiş uran ehtiyatı və digər mövzular haqqında da danışa bilərik. Statın sonu. Qeyd edək ki, ABŞ-nin başda nüvə məsələsi gələn sülh təkliflərinə İranın 10 gün gözlətdikdən sonra verdiyi 14 bəndlik cavab tamamilə fərqli məsələlər əhatə edir və bir növ şərt xarakteri daşıyır. Bura bütün cəbhələrdə müharibəyə son qoyulması, İrana qarşı sanksiyaların ləğvi və bloklanmış maliyyə vəsaitlərinin azad olunması, İranın neft satışına qoyulan məhdudiyyətlərin götürülməsi, Hörmüz boğazına İranın nəzarətinin tanınması kimi məsələlər daxildir.
İsmail Bəğainin dediyinə görə, bunlar heç də imtiyaz tələbi deyil, İranın qanuni haqlarıdır. Amma Donald Trampı özündən çıxaran da İran tərəfinin nüvə məsələsi üzərindən sükutla keçərək razılaşma üçün bu tələbləri irəli sürməsidir. Mümkün razılaşmanın şərtləri ilə bağlı tərəflərin mövqeyindəki bu ziddiyyət təbii olaraq növbəti müharibə ehtimalını gücləndirir. Belə görünür ki, İran hakimiyyəti də həmin ehtimalı kifayət qədər ciddi qəbul edir. İranın ali rəhbəri Ayətullah Müçtəba Xameneyinin Sırağa gün Xatəmul Ənbiya mərkəzi qərargahının komandanı General Əli Abdullahi ilə görüşməsi və düşmənə daha güclü müqavimət göstərə bilmək üçün ona yeni tədbirlər barədə göstəriş verməsi məhz bu reallığın əlaməti sayıla bilər. ABŞ-yə gəldikdə isə onun İrana qarşı addımları azı 3 ssenari üzrə baş verə bilər. Birincisi, Trampın ötən həftə təxirə saldığı azadlıq layihəsi əməliyyatının işə salınması və İrana qarşı dəniz blokadasının daha da sərtləşməsi. İkincisi, İranın zənginləşdirilmiş uran ehtiyatının ələ keçirilməsi üzrə quru əməliyyatının həyata keçirilməsi. Üçüncüsü, tam miqyasda hərbi əməliyyatların bərpası, mühüm hərbi və infrastruktur obyektlərinə zərbələrin endirilməsi. Müharibənin tam miqyasda bərpası üçün Trampın Konqresə müraciət etməsi lazımdır. Bu baxımdan həmin ssenarinin ehtimalı aşağı sayıla bilər. Amma dünən yayılan bir məlumat düşüncələri başqa səmtə yönəltdi. Pentagon xəbər verdi ki, ABŞ-nin nüvə başlığı daşıyan ballistik raketlərlə təchiz olunmuş sualtı qayığı Cəbəllu Tariqə gəlib. Mediada bu, Trampın İrana nüvə mesajı kimi şərh olundu. Trampın İrana qarşı əvvəlki atom bombası təhdidini xatırlayanlar daha dəhşətli ssenarinin mümkünlüyünü narahatlıqla qeyd edirlər. Hələlik bir şeyi qəti şəkildə söyləmək mümkündür. Çinə səfəri ərəfəsində ABŞ prezidenti İrana qarşı hərbi gücə əl atmayacaq. Bildirildiyinə görə Tramp sabah Pekinə yola düşəcək. Cümə günü isə geri dönəcək. Nə olacaqsa bundan sonra baş verəcək.